Məlum bəyanata əsasən artıq Kəlbəcər, Laçın, Ağdam boşaldılıb. Azərbaycan ordusunun döyüşlə aldığı ərazilər Azərbaycan nəzarətindədir. Bəs Xankəndi, Xocalı, Ağdərə, bunların taleyi necədir? Hesab edirəm ki, 10 noyabrda bağlanılan bəyanat sazişi, bu cür ifadə edək, səsləndirilən və tərəflər tərəfindən imzalanan bəyanatda detalların hamısı nəzərdə tutulmuyor. Bundan sonra artıq masa ətrafında bu məsələlər müzakirə olunmalıdır. Açıq qalan xeyri məsələlər var. Güman edirəm ki, o məsələlərin hamısı bir-bir masa üzərinə gətiriləcək və həm Azərbaycanlı qaçqınların, məcburi köçkünlərin Xocalıya, Xankəndinə, Umudluya, Sırxəvəndə, Qaradağlıya, Əmrallılara, Muğanlıya, Kropatkinə və başqa kəndlərə qaytarılması məsələsi və onların yerləşdirilməsi məsələsi həll olunacaq. Həm orada inzibati idarə etmə formaları, həm yeni inzibati rəhbərlikdə, inzibati idarə etmə formalarında Rus sülməramları ilə münasibətlər məsələsi, o cümlədən Laçın sərhədindən keçən erməni vətəndaşlarının, Ermənistan vətəndaşlarının və qeyri-Ermənistan vətəndaşlarının da pasport rejiminin yoxlanılması hamısı açıq qalan məsələlərdəndir. Zaman-zaman bunlar masada həll olunmalıdır, masada bunları öz həllini tapmalıdır. Təbii ki, keçən 20-22 gün ərzində birdən-birə bu proseslərin, bu problemlərin hamısını həll etmək mümkün deyildi. Amma masada bunların həll olunacağı, şəksizdir, həll olunmayacaqsa bütün proseslər hamısı yarımçıq qalmış hesab olunur və Azərbaycan bu məsələlərdə faktik olaraq həmin şəhərlər və kəndlər üzərində faktik olaraq hüquqi idarə etmənin hansı formada olduğuna aydınlıq gətirən bir mövqe sərgiləməlidir. Düşünürəm ki, qarşıdakı vaxtda artıq bunlarla bağlı ciddi danışıqlar gedəcək. Ermənistan Müdafiə Naziri bir neçə gün bundan öncə Qarabağa səfər edib, Xankəndiyə səfər edib və qondarma rejimin başçısı ilə görüşüb. Eyni zamanda bu qondarma rejimin başçısı ilə Rus sülməramlarının komandirliyi də görüşüb. Əgər Azərbaycan ərazi bütövlüyü təmin olunubsa və heç bir qondarma artıcaqdan söhbət getmirsə, niyə bu başçı ilə tez-tez görüşülür? Bayaq qeyd etdiyim kimi, hələlik idarə etmə forması və rəhbərlik orada hansı bölgəyə əsasən həyata keçiriləcək və faktik olaraq Azərbaycanın o əraziləri, Xankəndi, Xocalı, Əsgəran, Ağdərə və digər ərazilər hansı formada idarə olunacaq hələlik bununla bağlı sazişdə, bəyanatda bir bəndlər yox idi. O bəndlər yəqin ki, sonraki mərhələdə müzakirə olunacaq. Bu, Azərbaycan tərəfindən həll olunmalı məsələdir. Mövcud mərhələdə görüşlərə o qədər də ciddi panik durumda əhəmiyyət verməyə ehtiyac yoxdur. Ona görə ki, hələlik orada idarə etmə forması masa üzərindən danışıqlara çıxıbsa, Azərbaycan tərəfi bundan bağlı cəmiyyətə təbii ki, bir məlumat verilməlidir. Mənim bildiyimə görə hələlik olunmuyub və olmayacaq təqdirdə hələlik o strukturlarla danışmalı da bir qədər məntiqli hesab edirəm. Amma zaman itibarilə bu məsələlər çox qısa vaxtda öz həllini tapmalıdır. Çünki həllini tapmayacaq təqdirdə faktik olaraq Azərbaycanın ərazi bütövlüyü, faktik olaraq Azərbaycanın suverenliyi pozulmuş hesab olunur və bu məsələlərdə də artıq Azərbaycan həmin ərazilərdə öz idarə etmə formasını müəyyən etməsə ciddi problemlər yaşanmış olacaq. Həm bugün üçün, həm gələcək üçün. Ona görə də hesab edirəm, çox qısa zamanda Azərbaycan danışıqlar masasından ilk növbədə çıxaracağı məsələlər bunlar olmalıdır. Həm Ermənistandan keçidi olan Laçın dəhlizi vasitəsilə, kimlərin necə keçdiyinə nəzarət və Azərbaycanın orada yuridiksiyası necə təmin olunacaq, onlara pasport rejimi necə tətbiq olunacaq, kimlər bu məsələlərdə səlahiyyətli olacaq, hökmən Azərbaycan dövlət sərhədi keçdiyinə görə hökmən Azərbaycanın sərhəd xidməti orada qulluq etməlidir və sülməramlılarla bir yerdə Laçın dəhlizində Azərbaycan sərhədçiləri də olmalıdır və Azərbaycana kimin gəldiyi, kimin getdiyi barədə dəqiq məlumat olmalıdır. Məsələn, bugünlərdə Fransa nümayəndə heyəti gəlmək istəyir, təbii Ermənistana oradan da Dağlıq Qarabağı ziyarət etmək istəyir. Bu, hökmən Azərbaycanın icazəsi və Azərbaycanın vizası ilə olmalıdır. Bu, hələ başlanılışdır. Başqa ölkələrdən də gəlmək istəyənlər ola bilər. Başqa ölkə vətəndaşları da ora səfər etmək istəyər. Hökmən Azərbaycan tərəfi bununla bağlı
hüquqi məsələləri həll etməlidir. Bunlar boşluqlardır, amma yenə deyirəm, qısa zaman keçib, 20-22 gün müddət keçib. Bu 22 gündə həll etmək bunlar o qədər də sadə deyildi, amma zaman var artıq, masada həll olunmalıdır. O cümlədən Aray Qarpunyan haqqında da Azərbaycan tərəfi ciddi demək ki, addım atmalıdır. Bunu sülh məramlar qarşısında da, tərəflər qarşısında da bunu ciddi şəkildə qoymalıdır. Çünki Aray Qarpunyan həm Gəncənin vurulmasının məsuliyyəti öz üzərinə götürmüşdü, həm Bərdənin vurulmasını öz üzərinə götürmüşdü və Azərbaycan Baş Prokurorluğu Aray Qarpunyanla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə demək cinayət işi başlanılıb və beynəlxalq axtarış edilib. Ona görə də bu məsələlər həm də demək Azərbaycan xalqının heysiyyəti ilə oynamaq, həm də qanunlarına haykırı yanaşmaq, təhqiramız yanaşmaq deməkdir. Ona görə də bu məsələdə masaya çıxarılacaq ilk məsələlərdən biri olmalıdır. Heç kəsə sir deyil ki, bu ilə təxminən 25-26 sentyabrında Qarabağda 20 mindən artıq erməni yox idi. Bunu müstəqil ekspertlər də deyir, müstəqil siyasətçilər də deyir. Lakin biz erməni saytlarından və rus saytlarından oxuyuruq ki, 14 noyabrda bugünə dək 25 minə yaxın erməni qaçqını geri qaytarıb. Yəni, onlar qaçqınlandırırlar bunu. 25 min erməninin təzədən Qarabağa qaytarılması Xankəndiyə və digər ərazilərə bu nədən xəbər verir və nəzərə alsa ki, bu sürün sürətdə erməninin artırılması həmin ərazilərdə? Əvvəl onu qeyd edeyim ki, bəyanatın bəndlərindən birinə müvafiq olaraq qaytarılan qaçqınlar, ora qaydan məcburi köçkünlər, BMT-nin qaçqınlarının kişi üzrə Ali Komissarlığının missiyası altında qayıtmalıdırlar. Bu qaçqınların öz başına qayıtması və BMT qaçqınlarla iş üzrə Ali Komissarlığının iştirakı olmadan qayıtması əslində sazişin bəndinin, bəyanatın bəndinin pozulmasıdır. Mütləq BMT-nin Ali Komissarlığı cəlb olunmalıdır. Onların hansı ərazidə, hansı dövrdə məskunlaşdırılması və qaçqın statusuna malik olmaması, o ərazinin sakinlərinin olub-olmaması dəqiq araşdırılmalıdır. Çünki elə momentlər var ki, o momentlər Azərbaycanın qanunlarını pozan hallardır. İşğal olunan torpaqlar, məsələn, Laçın 92-ci ildə işğal olunub, 92-ci ildən ta indiyə qədər Laçın işğal olunandan sonra dünyanın müxtəlif ölkələrindən ora adamlar cəlb olunub, yaşayış üçün şirinlikləndirilib, torpaq sahəsi ayrılıb, ev ayrılıb və onlar özlərini Laçınlı hesab edirlər və yaxud da Kəlbəcərli hesab edirlər və yaxud da digər bölgədən Zəngilanlı, Qubadlı, Şuşalı hesab edirlər, amma onlar əslən heç vaxt bu bölgədən olmayıblar, hətta xarici ölkə vətəndaşlarlar. Buna görə də BMT-nin qaçqınlarının iş üzrə Ali Komissarlığının bu məsələdə iştirakı ilə həmin adamların nə zamandan, hansı dönəmdən bu əraziyə köçürüldüyü və Azərbaycan vətəndaşı olmamağı mütləq demək ki, tədqiqat materialına çevrilməlidir və Azərbaycan tərəfi də bu prosesdə iştirak etməlidir. Qaçqın BMT-nin müvafiq qurumu da, o cümlədən Ermənistan tərəfi də və bunlar hamısı öz həllini tapmalıdır. Mən hesab edirəm ki, Qarabağa köçürülən müxtəlif ölkələrdən və Ermənistanın özündən adamların heç biri orada məcburi köçkün və qaçqın statusu ala bilməzlər. Bu, Azərbaycan qanunlarına da ziddi, həm də demografik vəziyyəti süni surətdə dəyişdirməyə cəhdidir. Ermənistan da bu süni dəyişdirməyə cəhd edəcək, Rus sülməramlıları da bu süni dəyişdirməyə cəhd edəcəklər. Biz bunu masada həll etməliyik. Masada həll olunması üçün də kifayət edərimizdə hüquq qanunlar və beynəlxalq normalar var, onlara istinad edərək bu məsələləri həll etməliyik. Ola bilərmi ki, bu qaçqınların, yəni dırnaqarası qaçqınların Qarabağa köçürülməsi növbəti bir Arsağın reallaşmasına gətirib çıxarsın? Problem tam həllini tapmayana qədər, Azərbaycanın suverenliyi və hüquqları bərpa olunmayana qədər və həm də erməni qonşumuz mövcud olduğuna, məkrini, iləsini indiyə qədər ki, illərdə keçən 200 il ərzində xəyalətlərini görərək bu nəticəyə gəlmək mümkündür ki, konflikt də, müharibə də, qarşı durma da hər an baş verə bilər və qaçılmazdır. Yerlərini möhkəmlətməyə çalışacaqlar, möhkəmlətdikdən sonra da yenidən iddialarda bulunacaqlar, yenidən o iddiaları gerçəkləşdirməyə çalışacaqlar. Heç kim düşünməsin ki, bu mərhələdə artıq proses bitdi, müharibə bitibsə, atəş kəsdirsə və erməni də öz iddialarından geri çəkilib. Erməni öz iddiasında qalır, erməni öz iddiasında qaldıqca bizim üçün, torpaqlarımız üçün də, dövlətimiz üçün də hər an təhlükə var. Bu təhlükəni əngəlləmək üçün, bu təhlükənin qarşısını almaq, gələcəkdə belə iddialarla çıxış etməməsi üçün biz durmadan işləməliyik. Biz birinci mərhələni
udmuşuq, biz hərb meydanında udmuşuq. İndi əsas yük və ondan da, həm də hərb meydanından da daha ağır yük diplomatik cəbhədə olan döyüş olacaq, masada olan döyüş olacaq. Burada itirdiyimiz hər mövqe gələcək üçün ciddi təhlükə verəcək. İtirdiyimiz hər bir mövqe, güzəşdə getdiyimiz hər bir mövqe, Azərbaycanın mənafeyi nəzərə alınmayan hər bir yer sabahki müharibənin simptomlarını yaradacaq, sabahki qarşıdurmanın gələcək nəsil üçün problemlər yaradılmasının əsasını qoyacaq. Ona görə də heç kim arxalanmamalıdır, heç kim eyfariyaya qapılmamalıdır. Qələbədən, müvəffəqiyyətdən biz prosesləri masa ətrafında uzmağa yönəlik bir əhval ruhiyyədə olmamalıyıq. İndi hesab etməliyik ki, üzərimizə daha ciddi iş düşür. Bundan əvvəl buraxılan səhvlərin heç birini indi buraxmamalıyıq və gələcək nəsil üçün də problem saxlamamalıyıq və hər bir mövqeyimiz üçün masada ciddi şəkildə döyüşməliyik. Qarabağdan kilometrlərlə uzaqlıqda olan Naxçıvanın və Qazağın kəndlər məsələsi də var ki, onlar da erməni işğalına da hal-hazırda. Bu istiqamətdə işlər aparılırmı və real görünür ki, hələ ki bu kəndlərdən söhbət getmir? Hakimiyyətə ünvanlanacaq sualdır da, amma mənim düşüncəmə görə sazişin bəndlərindən biri də bu idi, Ağdam rayonundan bir yerdə Qazağın 7 kəndi də boşaldılmalı idi. Bunu da mütləq mənada yerinə yetirmək lazımdır, çünki məhz bu Ermənistan-Azərbaycan münaqişəsi fonunda bu kəndlərdə işğal olunub, 1990-cı ilin aprelində həmin işğalı gerçəkləşdiriblər və Bağanis ailəmə qarşı törədilən dəhşətli vəhşi bir akt, həm də torpaq işğaldan azad olunmalıdır ki, dünyaya çatdırılsın və o akt nəticəsində ölən, yandırılan körpə övladların da ruhları şad olsun. Hesab edirəm ki, bu istiqamətdə də ciddi addım atılmalıdır və həm də Naxçıvanla Azərbaycanın qərb rayonlarını birləşdirən dəmir yol xəttinin də, avtomobil yolunun da inşası üçün çox ciddi, sürətli addımlar atılmalıdır ki, biz ən azı Laçın dəhlizi ilə Mehri dəhlizini kompensasiya edib bərabər hüquqda bu məsələlərdə çıxış edildi. Qarşımızda çox işlər dayanır, çox ağır vəzifələr durur. Müharibədən daha ağır vəzifələr durur. Yenə deyirəm, müharibə bir etap idi, bitdi. Azərbaycan ordusu, Azərbaycan əsgərləri şücaət göstərdilər. 21-ci əsrdə bəzən mümkünsüzü etdilər, amma diplomatik sahədə artıq hər kəsin üzərinə iş düşür. Ən çox iş iqtidarın, hakimiyyətin üzərinə düşür. Amma diasporanın da, müxalifətində, vətəndaş cəmiyyətində görməli olduğu işlər var. Hamı bu işi birgə görməlidir və iqtidar bu məsələlərdə milli birliyin pozulmasına yönəlik xətlər yox, daha çox qorunması istiqamətində addım atmalıdır. Çünki problemin bundan sonraki mərhələsi gələcəkdə Azərbaycanın taleyini həmçinin bugün Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin məhz orada yenidən pozulması ilə bağlı əslində xətti müəyyən edəcək. Ona görə də çalışmalıyıq ki, bu xətlər Azərbaycanın xeyrinə olsun, gedilən hər bir yol Azərbaycanın gələcəkdə, gələcək nəsillərinin də problemlə yaşamasını şərtləndirən bir siyasətə çevrilməsin. Çox təəssüf ki, bəzən qələbəni və 7 rayonun işğaldan azad olunması, Şuşanın işğaldan azad olunması, digər bölgələrimizin işğaldan azad olunması bizi problemin gələcək perspektivindən narahat etmir və hesab edirik ki, bu şəkildə də davam edə bilər. Bu rayonları Ermənistan da işğal etmişdi vaxtı ilə Azərbaycan ərazilərini. Lakin görürsünüz ki, vəziyyət kritik olaraq dəyişdi. Niyə dəyişdi? Yanlışlıqlar etdilər. Niyə dəyişdi? Onları realları qiymətləndirib, bunların Azərbaycan torpağı olduğunu qəbul etmədilər və danışıqlar masasında real mövqe göstərə bilmədilər, səhvlər buraxdılar. Biz həmin səhvləri buraxmamalıyıq. Biz bu torpaqlar bizimdir, məskunlaşmadan tutmuş, problemlərin həllindən tutmuş, həm də Xan kəndində, Xocalıda, Ağdərədə, Xocavənddə Azərbaycanın hüquqlarının qorunması və Azərbaycanlı məcburi köçkünlərin bura qayıtması üçün bütün gücümüzü və enerjimizi sərf etməliyik. Hökumət hətta mərkəz yaratmalıdır. O mərkəzdə Azərbaycanın başqa bölgələrindən də bu bölgələrdə yaşamaq istəyənlər üçün şərait yaradılmalıdır, onların da qeydiyyat aparmalıdır. Və biz dünyaya bir şey sübut etməliyik. Ermənilər işğal edərkən dağıtdıqları ərazi və biz işğaldan azad edərkən qurduğumuz yeni şəhərlər, yeni kəndlər. Biz onun sahibi kimi davranacaq, onlar isə onların olmadığını bildiyinə görə dağıtdıqlar üçün.
Bax, bu həqiqətlər dünyaya doğru dürüst çatmalıdır. Biz gedib Xocalında tikməliyik, biz Kəlicahanda tikməliyik, biz Xankəndindən köçən vətəndaşlarımız dura qayıtmalıyıq. Oranın millət vəkili var, getməlidir orada. Ofisini də açıb oturmalıdır, sümərəmlər buna cavabdeh olmalıdır. Çünki oranın millət vəkili də Azərbaycan qanunlarına uyğun olaraq və sümərəmlərin mənsub olduğu ölkə Rusiyada təsdiq edir ki, Dağlıq Qarabağda, ətraf rayonlarda Azərbaycanın ərazisi çərçivəsindədir və Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi sərhədlərdir. Ona görə də çəkinmədən, qorxmadan addım-addım bu prosesləri həyata keçirmək lazımdır. İqbal, mən istəyərim sonda bu məsələyə də toxunasınız. Təbii ki, Azərbaycan döyüşçüsü, Azərbaycan əsgəri hərbçisi döyüşlərdə hər hansı bir maddi qazanc güdmədən, maddi bir təzminat güdmədən iştirak edib və öz canları bahasına bu torpaqları işğaldan azad edib. Lakin bir neçə gündür bu məsələ sosial şəbəkələrdə və ictimaiyyətdə müzakirə olunur. Tətbiq olunan, yəni hesablanan müavinətlər Azərbaycan hərbçisi üçün, Azərbaycan əsgəri üçün kifayətdirmi, onların yaşaması üçün? Hesab edirəm ki, bu istiqamətdə tələskənliyə yol vermək lazım deyil. Bütün müharibənin ağır acılarını, siyahlarını, iştirak edənlərin, şəhid olanların, qazi olanların hamısının ümumi statistikası doğru dürüst dəqiq aparmalıdır, kimsə qıraqda qalmamalıdır və Azərbaycan ailəsinin minimum şərtlərini ödəyən təqdirdə bunlara müavinətlər ayrılmalıdır. İstər vətən müharibəsi iştirakçılarına, istər şəhid ailələrinə, istər digərlərinə. Bilirsiniz, şəhid ailələrinin təbii ki, ağrısı, acısı çox böyükdür. Övlad itiriblər, doğma itiriblər, yaxın itiriblər. Amma qazilər də, yaşayan qazilər də ən azı iş qabiliyyətlərini itiriblər və onların da işləmək imkanları yoxdur artıq və ona görə də bu kateqoriyanı biraz aşağı tutmaq və hesab etmək ki, onun yaşayırsa ona az müavinət verməklə və cüzi müavinətlə o ailəsini dolandıra biləcək yanlış fikirdir. O adamların işləmək qabiliyyəti tamamilə itib, böyük əksəriyyətinin, istər birinci qrupların, istər ikinci qrupların, qismən üçüncü qrupun işləmək imkanları olur ki, bu da hələ sual altındadır. Ona görə də onlar da şəhidlərin statusuna çox yaxın və aldığı müavinətlərə çox yaxın status almalıdır və onların hər birinin aldığı müavinət minimum istehlak dərəcəsinin 2 misli qədər olmalıdır. Yəni artırmalıdır? Mütləq.